vaxtınız xeyr. Sıralarında 60 təşkilatı birləşdirən, mənə bu səhət işarə elədilər ki, 60 yox, 70 təşkilatı birləşdirən İctimai Nəzarət Koalisiyasının, Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin birgə layihəsi olan Sözdür Qalan proqramında Kreativ Ədəbiyyat Qlubunun verilişini biz sizə təqdim edirik. Verilişin mövzusu budur. Bu günləri ölkədə baş verən hadisələr hamını narahat edir, hamını düşündürür. İctimai Nəzarət Koalisiyası olaraq bu saat haqsızlığa qarşı, ədalətsizliyə qarşı, məmur özbaşınalığına qarşı bəzi narazılıqlarını bildirib və bəzi hallarda öz kəskin etirazını bildirib. Bizim ədəbiyyat klubu da, kreativ ədəbiyyat klubu da, mən demirəm ki, ədəbiyyatçıların borcu publisistika ilə məşğul olmalıdır, yəni şairənin ya şairin borcu publisistika ilə məşğul olmalıdır. Lakin onun öz daxili məni öz şeirlərində hər halda bilinməlidir. Yazıçının məni onun yazılarında bilinməlidir. Bunsuz mümkün deyil. Ona görə də bu günləri bizim təklif elədiyimiz bu mövzu aktual mövzudur. Yəni cəmiyyətimizdə bu saat baş verənlər hamımızı düşündürür. Qazın suyun, işığın və ilaxır bu dəyişikliklər, yəni qiymətində dəyişikliklər dərhal insanlarda bir düşüncə, bir narazılıq əlaməti yaradır. Bu əlamətlərə yazıçılar, şairlər öz münasibətini bilmir. Mən bilmirəm bunu hansı şair nə tər ifadə eləməlidir. Burada hazır resept yoxdur. Bu heç kim deyə bilməz ki, belə yazmaq lazımdır, ya belə yazmaq lazımdır. Bu reseptin olmamağı bizə biraz imkanlar yaradır ki, biz söhbət eləyəndə, yəni yazanda və öz fikirlərimizdə davamlı olaq. Mən nümunə kimi deyərdim ki, məsəl üçün, Ramiz Rövşənin axırıncı vaxtlar çıxan şeirlərindən biri, gərək özümə bir vətən düzəldim. Şeiri haradasa bu mövzuya bir yanaşmadır. Yəni, ola bilər ki, o başqa bir şair desin ki, yox, bu yanaşma düzdür, lakin öz fikrini, o yenə də poeziyada öz sözünü demək şəklində ifadə eləməlidir. Mən bu mövzuda çox danışa bilərdim, amma bizim qonaqlarımız var. Mən istərdim ki, qonaqlara bir söz verim. Hacı İlham bizim daimi üzvlərimizdən biridir. Mən istərdim ki, Hacıya söz verim. Buyurun. Tədbir iştirakçıları, möhtərəm xanımlar, cənablar, hamınızı bugünkü bu tədbirdə nə tər ifadə eləyə bilərsiniz? Mən üzr istəyirəm, yəni mən burada buyurun. Yanımda hazır materiallarım var, elə təzə yazdığım. Siz ondan, buyurun. Mövzuya uyğun şeirlər gətirmişəm. Buyurun. Deyirəm ki, həmişə biz görürsən ki, elə qəmli, kədərli şeylər yazırıq. Burada yəni çoxdur, ancaq siz bəyək o dediyiniz ki, hər tərəfli orada ki, çatışmamazlıqlar var, onu yəni bir sözlə ifadə eləmirik. Bu çatışmamazlıqlar hər yerdə var. Gedirsən, məsəl üçün, marketə, orada da çatışmamazlığı gedirsən, qaz pulu yığanda da çatışmamazlığı görürsən, ondan sonra sulu pulu yığanda da çatışmamazlığı görürsən. Ona görə də mənim bir neçə bu şeyə aid şeirlərim burada var. Yəni, ona görə də cəmiyyətdə hara gedirsənsə, bu tək qazla, suyla, qeyri işlərlə yəni bitmir. Məsəl üçün, siz öz yaradıcılığınızda bu narazılığı kiçik bir şeylə nə tər ifadə edirsiniz? Bəlkə sən hazırlaşırsan, Hacı. Biz Günay xanımı dinləyək bu barədə. Siz hazırlaşın, sizə sözü verəcəm. Günay xanım. Öncə təşəkkürümü bildirirəm dəvət üçün. Belə bir aktual mövzuda danışmaq doğrudan da, belə deyim, vacibdir. Və təbii ki, istər şair olsun, istər yazıcı olsun, hər kəsin
aktual mövzulara, bugünkü problemlərə qarşı biganə qalması düzgün deyil. Yəni bu yəni vətəndaş mövqeyi olmalıdır. Vətəndaş mövqeyi olmalıdır mütləqdir. Bugün bizdə məsələlər var. Yəni ki, ən aktual məsələlərdir ki, dolların qalxmasıdır, işığın, qazın, suyun bahalaşmasıdır. Bunlar hamısı cəmiyyətimiz üçün və biz də bu cəmiyyətin içərisində isə deməli bizim üçün ağır məsələlərdir. Yəni ki, bu kommunal məsələlərdir, düzdür. Bunu hər bir şair məcbur deyil ki, öz poeziyasına, yaradıcılığına gətirsin və yaxud hansısa bir yazıçı öz romanına, hekayəsinə gətirsin. Amma bu mövzulara mütləq toxunulmalıdır. Və mən hesab edirəm ki, bu birbaşa toxunma olmasa belə, hər bir belə deyək, yaradıcı insanın yaradıcılığında bu mövzular dolayısıyla belə işıqlandırılır. Günay xanım, mən sizinlə razıyam, bizim cavan vaxtlarımızda belə bir onda Heydər Əliyevin birbaşa qərarı ilə rüşvətxorluğa qarşı mübarizə gedir. Bəli. Həmin o mübarizədə bizim cavan şair, o vaxtlar cavan idi, Kamil Sərbəndi var idi. Həmin onun bir dənə dərhal bir şeiri çıxdı. Əruz vəzinində idi. O yazırdı ki, indi hamısı yadımda deyil. O yazırdı ki, aş yiyirəm, doymuram. Beş kasa bozbaş yiyirəm, doymuram. Taxta satır, daş yiyirəm, doymuram. Doymuram, ay Allah, doymuram. Yəni sözün nəyin üstündə? Dərhal reaksiya vermək budur. Yəni bizim ədəbiyyatımızda bu reaksiya olmasa, Rasim Məmmədov demişkən, biz öz narazılığımızı bildirməsək, bu məmurlar bəyən doyacaqlar, yox. Kimlər biləcək ki, bu insanların vəziyyətini necədir? Biz, bizim İctimai Nəzarət Koalisiyasının bir dənə alternativi var. Bu çatışmamazlıqlarla mübarizədə iştirak eləmək və xalqın belə deyək, narazılığını ifadə eləmək. Biz istəmirik bu ölkə çalxalansın, biz istəmirik bu narazılıqlar ölkəni dağılsın. Biz istəyirik ki, bu ölkə çiçəklənsin, gözəlləşsin. Onun 25 illik fərz eləyək bu günləri, yəni 25 illiyi tamam olur. Biz istəmirik ki, 250 il olsun, 300 il olsun, 1000 il olsun. Yəni bu ölkənin müstəqilliyini arzulayanlardan biri də bizik. Yəni bizim elə ədəbiyyat klubudur, elə İctimai Nəzarət Koalisiyası bütövlüyüdür. Hacı, deyəsən, tapmışsınız o şeyi. Tapdım, çox durumda hər mövzuya aid var, amma... Yox, bir dənə şey yox. Sizə vaxtaşırı söz verəcəm. Allahadır. İndi namərdlər qoyurlar yemi tələyə, iş qalmayıb daha köhnə ələyə. Kimisi siçan, kimisi də quş tutur, xarabalıqda qalanı bayquş tutur. Deyən adı qalıb gürcə ilanın, hiləsi çox indi həkim babanın. Pul verməzsən səni həmən sancacaq, əlin cibə girməzsə pis olacaq. Nə badə qayıya düşməsin işin, yoxsa çətin olacaqdır bil işin. Yalvar yaxar daha keçməyir orada, kəmərsiz əla düşmüsən deyir radarda. Müəllimin çoxu farmazon olub, ingilis dili isə yaman mod olub. Deyirlər, məktəbdə uşaq qanmayır, evimizə gələn kimi anlayır. Qaz pulunu bizi qaz bilir, elə bilir, millət ondan az bilir. Qaz kəsilər, sayğaclar düşər koda, digər karta get yenidən pul ödə. Marketlərdə suda, sular benzindən baha. Deyir, dollar çıxıbdır kəllə çarxa, siz deyəndir. Çoxu suyu artezandan doldurur, üstünə bəzəkli etiket vurdurur. Çox mollanın deyən üzü sürtülüb, çaqqalı var, amma abrı tökülüb. Hətta salavat da pulla verilir, deyir rəhmətliklər, onda tez bilir. Belə getsə kül olacaq başımıza, haram qatıbdılar çünki aşımıza. Deyən işlər qalıb təkcə Allaha, dözək gərək, neynək, pənah Allaha. Çox sağ olun. Buyur, Günay xanım. Deməli, müəllim şeiri səsləndirdi, satirik şeirdir. Və mən onu qeyd eləmək istəyirəm ki, gənclər arasında da bu cür satirik şeirlər yazanlar var. Mən xüsusilə qeyd etmək istəyirəm Qafar Şövqi. Yəni gənc şairdir, yaşı da azdır, amma o qədər belə aktual, gözəl şeirləri var bu mövzuda. Dəvət eləyərsiniz də? İnşallah. Dəvət eləyərsiniz günah. Biz tək ədəbiyyatı xəbərlər daşımırıq. Tüm ümumi sosial problemləri,
hamısının bir yerdə xəbərləri yayırıq. Qaldı ədəbiyyatımıza. Ədəbiyyat bu təşkilat İctimai Nəzarət Komissiyası və Dili Azərbaycanlar Mədəniyyət Mərkəzinin bugün ədəbiyyatçıları, istedadlıları, yaddan çıxanları tapıb, üzə çıxartmasın. Yəni, mən bir xəbərçi kimi çox sevindirir. Mənim üçün yeni məlumatlar olur. Gənc istedadlarımızı da belə yığmalıyıq. Biri yıxıldı, yenə də məlumatdır da. Bəli. Siz ona da sevinirsiniz də? Yox, bir var mədəniyyətimizi üzə çıxardırıq, istedadlarımızı üzə çıxardırıq, klassiklərimizi tanıtdırırıq. Bir var ki, bir hadisə oldu, kimsə yıxıldı, kimsə bir qəzaya düşdü, kimsə belə oldu. Onlar başqa xəbərlərdir, günün xəbərlərdir. Amma indi bu tədbir başqa bir tədbirdir. Yəni, mən bu təşkilatların, bu iki təşkilatın bu tədbir ki, belə tədbir keçirmələrini alqışlayıram. Niyə? Özüm tərəfdarıyam. Yəni, istəyirəm ki, istedadlarımız o itib batmış, imkanı olmayıb, üzə çıxa bilməyənlər. Bizdə də sizin sözünüzü keçirəm. Siz onları niyə dəvət eləmirsiniz? Güllər xanım, siz bunu bir neçə dəfə mənə demişsiniz. Bəli, demişim. Və özünüzlə niyə dəvət eləmirsiniz ki, o yaddan çıxmış, unudulmuş, yetim, yesir bizim günümüzdə olanları ucaltmayır. İnşallah bu gündən sonra aktivləşib dəvət edəcəm. Oldu. Çox sağ olun, minnətdara. Mən çox istərdim ki, bizim cəmiyyətimizdə baş verənləri biz ancaq xəbər mövqeyində görməyək. Yəni, bayaq mən söhbət eləyəndə dedim ki, vətəndaş bir mövqeyimiz olmalıdır. Bizim bu günləri həmin o vətəndaş mövqeyimizin olmamağı bizə çox baha başa gəlir. Nədir bizim bu mövqeyin olmamağı? Mən belə hesab edirəm ki, rüşvətxoruq elə belə göydən yaranmır. O istəyəndən daha çox onu verəndən yaranmır. Yəni, nədir? Bu saat sizə öz mövqeyimi izah edir. Məsəl üçün, mən hər hansı bir məsələ barəsində müraciət edəyəm, əlbəttə. Məsəl üçün, mənə o günləri sənəd hər şey həll olunub, əlbəttə müraciət olunmuşdur. Kağızı yazan cavan oğlan mənə deyir ki, bax, belə bir dənə qabağımda 100 yazdı. Cavan uşaqdır ya. Ancaq onun işi kağızı qaldırıb qoymaqdır. Başqa heç bir iş görür. Yəni, ona artıq belə deyək də, göstəriş verilir ki, kağızı elə. Bunun da işi kağızı eləyənin biridir, 10 nəfərdən biri. O mənim qabağıma yazır 100. Mən də götürdüm, qələmi biri pozdum, 2-dən 0-ı saxladım. yəni, bizim münasibətimiz nədir? Biz bu rüşvətxorluğa qarşı dözümsüzlüyümüz olsa, əlbəttə, bu rüşvətin özünün qədəri heç olmasa azalar. Mən onu deyirəm ki, bizim hər birimiz növbəyə əgər dayanırıqsa rüşvət vermək üçün. Bu elə də olacaq. O, yenə də deyirəm, o qazın işığın qiymətlərinin dəyişilməyi əlbəttə, xüsusilə az təminatlı ailələrə çox böyük təsir edir. Məsələn, 250 kilovat bir elə deyək də, lampanın belə deyək ki, elektroenerjisidir. Yəni, o bir ailədə bunlar həmişə bir 500-600 iki nəfərli ailədə 400-500-600 elektroenerji işlənir. Bizim evlərimizin əksəriyyəti məhz elektroenerji ilə qızdırılır. Bizim bütün həyatımız onun üstündə qurulur. Çünki qazdan daha çox az biz istifadə edirik. Çünki bunun üçün çox böyük kombilər qoyulmalıdır, istilik sistemləri olar yoxdur. Yəni biz bu narazılıqlarımızı bunun üstündə qursaq, əlbəttə bu məmurlar da bunu başa düşəcəklər. Prezident ona göstəriş verir ki, bəs xalqı dolandır. Bu demək deyir ki, sən xalqı dolandırmaq üçün işığı qaldırmalısın. Bu mümkün olmur, nonsens. Söhbəti indi yenidən mən istəyirəm Səmaya, Güləli qızıya. İstəyirəm sözü ona verir. Səmaya xanım, siz bu məsələlərə necə baxırsınız? Sizin hər hansı şeirinizdə
şeirinizdə, ya hekayənizdə bu ifadə oluna bilərmi sizin narazılığınız? Və hansı şəkildə? Çox sağ olun, Hacı. Mən dəvət etdiyim üçün sizə təşəkkür edirəm. Təbii ki, xeyir şeirlərində hələ ki, bu özünü gözlə verilmək, amma hekayəm var. Belə bir satirik hekayəm var. Mənə həmişə deyilməzə... Kitabda var o? Xeyir. Yox. Mənə həm, amma qəzetdə kredoda çap olunur, bir neçə il bundan qalır. Mənə həmişə bir məsələ maraqlandırır. Bu rüşvəti biz alırlar, yoxsa biz veririk? Mənə elə biz veririk, olaqlandırır. Həmişə bu məni maraqlandırır. Alırlar, yoxsa veririk? Ya verməsək də işimiz düzəlir. İşimiz bu də düzəlir. Kim istəyir onu? İcazə verirsiniz, mən də danışam. Yox, şunasınız danışam. Çünki danışırdı. Həmişə, onsuz da imkanlı bu qazın kubu neçiyi olsa, imkanlı olsa onu işlədir, kifayət qədər işlədə bilir. Bəs bu kəsib təbəqə neynəsin? Mən bir ailə başçısı kimi 140 manat maaş aldım. Onun ilə nətərdə olanım bir aylıq. Həmişə maaşımı alanda birinci yol pulumu kənara qoyuram ki, mən gündəlik işə gedirəm. Bu yol pulum olmalıdır, ən azından. İndi gedib, məsələn, qonşuluqda, marketlərdə tanıyırlar bizi, oradan gedib maaşa qədər haradasa çoxçuluq üzrəsə nisiyə də götürə bilirik. Eləcə də, yəni hamımız bu problemi yaşayırıq. Amma ki, belə bir ailə başçısı kimi 140 manat nədən izlə düzgün? Həmişə mənim adım düşünürəm. Onu almayanlar da var. Heç onu almayan, ona da şükür edirəm. Hələ ona da şükür, bir gün şükürlük, ona da şükür edirəm. Yəni deməyim odur ki, əlbəttə məni narahat edir. Işıq bulur, bir yandan atılır, bir yandan sorulur. Ümumiyyətlə, kommunal xərclər. Tövlükdə götürəndə kommunal xərclər. Əlbəttə biz çox narahat edir. Hələ biz geyim haqqında fikirləşmirik. Yox, bircə də aramızı. Yalnız əhəm haqqında fikirləşir. Səmay xanım, bizi narahat, bütün bu çatışmamazlıqlardan sizin də xəbəriniz var, bizim də. Biz bunu ədəbiyyatda nə cür ifadə edək, şeirdə nə cür ifadə edək? Yəqin ki, məsəl üçün, Sabir, Mirzə Ələkbər Sabir, hamımızın məktəbinin belə birinci biz o ilə açmışıq. O deyirdi ki, vur, vur, gətirməyib arpa. O bizdə deyil, insan dözməz, bu şarpa şöyla. Belə bir şey var idi Sabir'də. Yəni, o cür ifadə edirdi. Tövcü gətirməyib, vur, vur, gətirməyib arda, tövcüdən söhbət edirdi. Biz bunu nə cür ifadə eləməliyik şehirdə? Biz indi, belə deyil də, Sabir'in dövründə yaşamırıq. Yaşamırıq. Amma Sabir, bəlkə 100-150 bundan qabaq yazıbsa, dünən üçün də aktual edir, bugün üçün də aktualdır, bəlkə sabah üçün də aktual olacaq. Həmişə, çünki elə bir fikirləri yazır ki, o heç vaxt köhnəmdir, mənə elə gəlir. Sadəcə model dəyişir. Zaman dəyişir, insanlar dəyişir, zaman dəyişir, insanlar dəyişir, mənə elə gəlir. Mənim üçün də maraqlıdır. Bizdə bu günləri hüquqşünas iştirak edir bizim məclisimizdə. Mən istəyirdim sözü ona verir. Buyurun. Özünüzü təqdim edin. Sarı Zəngəzurlu Dünya Analar Səsi Vətəndaşlara Dayaq İctimai Birliyinin sədri. Çox xoş. Və Dünya Analarının Səsi qəzetinin baş redaktoru. Hacı, məni dəvət etdiyinizə görə böyük minnətdarlığımı və təşəkkürümü bildirəm. Və mən qürur duyuram ki, bu günləri mən İctimai Nəzarət Koalisiyasının Qadınlar Şurasının üzvüyəm. Bugün Yasəmən xanımla və Məsmə xanımla çin-çinlə oturmaq mənim üçün böyük bir qürurdur. Qaldı bu indiki vəziyyətlə bağlı. Demək olar ki, düzdür, qazın, işığın, suyun qaldırılması vətəndaşlar arasında böyük narazılığa səbəb olur. Yox, amma İstərə xanım, deməli, qoyulan məsələ. Buna bir hüquqi qiymət verir. Hüquqi yəni qiymət bizim, belədir ki, biz hansı bu şərblər aydın, predmet aydın. Biz hüquqi cəhətdən hansı məsələlərə toxuna bilərik? Hüquqi məsələlər belədir ki, mən toxula bilərik ki, rüşvətxorluğa qarşı, korrupsiyaya qarşı mübarizə bayaq düzgün vurguladınız. Burada əsas rüşvəti verənlərdədir günah. Çünki mən bölgələrdə çox oluram, dövlət orqanları ilə sıx əlaqədə işləyən bir təşkilatam. Yəni, mənim özümə də bəzən görürsünüz pul təklif edirlər ki, get filan kəsə deyilən, bu qədər pul verirəm. Dərhal mən reaksiyamı bildirirəm və məcbur olurlar ki, artıq susmağa. Yəni, heç kimin cibindən dövlət məmuru gəlib gücünə pul çıxartmır. Bir bədbəxtçiliyimiz də ondadır ki, biz
mütaliyədən, kitabdan, qanundan, qaydadan heç birimizin xəbəri yoxdur. Əslana xanım, o rüşvəti verməyəndə, o iş düzəlir. Verməyəndə, o iş düzəlir, onun şəxsən mənim elədiyim işlə düzəlirdi. Rüşvətsiz. Bəli, bir köpük də verməmişəm. Bax, efirdə də gedəcək. Qəbələdə də olmuşam, Gəncədə olmuşam, Lənkəranda olmuşam. Bəli, mən heç vaxt... Yəni, öz başına insan gəlib sənə rüşvət təşkil verir, bu rüşvətə par verir, mənim üçün ucaqsın. Xanım, Gülər xanım, qadasını alın. Öyrəşmişik biz. Biz bu mühitə öyrəşmişik. Mənim cibimdən heç kim gücünə pul çıxarda bilməz. Birinci növbədə biz özümüzə qarşı mübarizə aparmalıyıq ki, biz bu pulu niyə veririk? Hansı səbəbə? Cəmiyyət hansı verir? Sərək xanım, bizdə də mən sizi başa düşdüm. Deməli, siz o fikirlə razısınız ki, pulu heç kim bizim əlimizdən zorla almır. Biz öz xoşumuzla, biz öz xoşumuz. Yəni, əgər o qanunvericilikdə olsa, biz mübarizə aparsa, onu həyata keçirdək. Deməli, o qanunsuz bir işdir ki, biz onun üçün qanunsuz bir adama qanunsuz pul veririk, bu işi yola qoyur. Bu aydındır. Biz bu günləri, mən istəyirdim ki, şairəyə söz verim, Yasəmən xanıma söz verim. Yasəmən xanım, biz çoxdan idi istəyirdik ki, Facebookda sizi görürəm, siz də mənə görürsünüz. Yalandan like edirik, siz də yalandan like edirsiniz. Amma birinci dəfədir biz görürük, məclisdə iştirak edirik. Siz nə cür baxırsınız bu bədii yaradcılığınızda bu məsələləri işlandırmağa? Mən hərdən bir hiss edirəm, sizdə də axı o var. Siz də bəzən yumoristik şəkildə, satirik şəkildə məsələlərə yanaşmanız var. Çox sağ olun. Təşəkkür edirəm Qənim müəllim. Birincisi, belə bir məclisdə iştirakım üçün. Mən Yasəmən xanım, Ədalət Yolu qəzetinin təsisi və baş redaktoru və Ədalət Yolu nöqtə.az saytının rəhbəri. Və işimlə qürur duyuram. Çünki bu işimdə mən haradasa bir haqsızlık görəndə onu belə deyək də işıqlandırıramsa, artıq cəmiyyətin bir aksiyan hissəsini görəndə ona belə deyək də reaksiya verirəmsə, bunun üçün də qürur duyuram. Çünki bu bizim bir məna olaraq üzərimizə düşən bir vəzifədir. Qaldı ki, öndə bir öz əsas işlərimi qeyd etdim. Həm də belə deyək də mən kitablar müəllifi və çalışmışam ki, yazılarımda haqq ədalətə yol verim. Nəyə görə ədalət yolu? Hər bir insanın bir yolu var, ədalət yolu. Düzdür, çalışırıq ki, bunu bərpa edək. Təəssüflər olsun ki, o xanım, Gülər xanım hardasa özünün o sözünün haqq olduğunu doğrudan da sübut etməyə çalışır. Bəli, heç kim, heç bir insan İstəməz ki, cibinin pulunu aparıb kiməsə versin. Heç vaxt. Deyir, günəşlə külək mübahisə edir ki, görək bu kurtqanı o şəxsin əlindən kim çıxardacaq. Və külək əsdikcə əsir heç nə edə bilmir. Amma günəş bir dəfə özün qızaran kimi istilik baş verir və həmən o pencəyini çıxara bilir. Və bugünkü biz rüşvətlə də, rüşvətxorluğun da, bax, bir siması gedib sanki ora dirənir ki, o bizə o istilik gələn kimi biz həmən deyirik, al, nə istəyirsən elə, amma mənim bu işimi aşır. Bizdə də, Yasəmən xanım, istəyirik, küləkdə olar aydın, biz belə deyək də, üstü örtülü şəkildə bunların hamısını ifadə edirik. Biz niyə deməyək ki, bəlkə bizim qanunlarımız, yəni qəbul olunan qanunlarımız hələ kifayət qədər yontalanmamışdır. Bəlkə buna görə rüşvət xorluğu baş verir. Bəlkə biz qanunları daha sərtləşdirək, qanunları daha ideallaşdıraq ki, bu rüşvət qoyulmaq başlayır. Düz vurğuluyorsunuz, Həcə müəllim. Deyirik qanunlar, qanunlar. Gəl elə bir götürək adi gündəlik hər birimizin istifadə etdiyi yol qanunları. Günbəgün sərtləşdirirlər. Hansı qanunları? Yol hərəkət qaydaların. Məsələn, burada dayanma. Dayansan, qalan qədər cərimə olunacaqsın. Mən bir günü şahid oldum. Cərimə olunub, yazılıb ki, bunu elan elədilər ki, bu maşın, bu hissədə dayanma olmaz. Götürüb saxlayır, dəndi, aparıb cərməsini ödəməyə gələndə bir mübahisə yaranır, o öyrənmədi o qanunlarımızı. Niyə? Ona çatmayıb da, yəqin ki, hələ burada dayanmaq olmaz. Yox, Yasəmən xan, belə deyə də, mənim yol polisindən xoşum gələ bilər, gəlməyənlər. Mənim onlardan acığım gələ bilər, amma Allah adamın üstündədir. Əgər onlar olmasa, maşın-maşına girər axı. Təbii ki, mənim sözümə canlıdır ki, qanun verilir, amma qanuna biz bəzən özümüz əsad edirik. Yox, polisi, o da mənim üçün bir insan, sizin üçün bir insan. Əlbəttə,
o vaxtları direnir ki, o yazılmış qaydaları pozursan. Heç bir yol polisi, indi o qədər kameralar var ki, heç bir yol polisi belə yaxınlaşır. O başqa söhbətin mövzusudur ki, biz, məsəl üçün, bu qanunların əksəriyyəti ilə barışmırıq. O başqa... Məsələn, mən barışıram. Nəyi sözümün canı nədir? Deyirik ki, məsəl üçün, verilən qanun və ona edilən əməl. Bəzən bizim yəni, bəzi insanlarımız hələ o həddə çatmır ki. Siz o... buna İctimai Nəzarət Koalisiyasının gözü ilə baxırsınız. Bəli, mən şəxsən elə İctimai Nəzarət Koalisiyasının bir üzvü olaraq belə bütün bu haqsızlığa lazımı gələndə rastıma çıxanda öz etirazımı bildirirəm. Bəli, mən belə deyək də bir şeiri yazmışam. Buyurun. Siz ki, budur, yəni şair öz şeirində əks etdirməlidir. Vaxtında Mirzə Ələkbər Sabir və digər şairlərimiz mövzu belə bir mövzuları öz şeirlərində çəkdirirlər. Mən istəyirdim ki, deyim ki, şeirlərinizdən birini oxuyun. Deyir, yaman talan olub xalqın varlığı, müəllim fəhlədir daş bazarında. Qırmızı diplomlu iş axtararkən qanmaz şahlığıdır iş bazarında. Xalqın sərvətini talan ediblər, haqqı ədaləti yalan ediblər, daş qaşı görkümə falan ediblər. Baxmır sağa sola diş azarında. Döyülmür kasıbın taxta qapısı, yamanca səs salır köhnə zapısı, çəkilmir, çözülmür millət qayğısı, dili güdə olur baş yazarında. Vətəni qoruyan, sevən də kasıb, namusun qızıl tək boynundan asıb, qismətli söyləyib köksünə basıb, varlı ad yazdırır daş hasarında. Hə, belə bir zamanada yaşayır. Çox sağ olun. Mən istəyirdim ki, sözü bayaqdan susan bizim xanıma verin. Buyurun. Özünüzü təqdim edin. Əliyeva Sevil, Ədalət Yolu qəzetinin müxbiri. Mən barədə nə deyə bilərəm? Bu bahalıqla çox, nə bilim, kasıblara zərbə vurulur. Dövlətdə onsuz da onun necə gəldi ödüyür, vardı, eləyir. Amma kasıblara çox zərbə vurulur. İstəyir işıqda, indi onun artması. Bu məsələdə qənaət edə bilər, məsəl üçün, işıqda, qazda, qənaət edə bilər. Onsuz da qənaət edir. Qənaət edir, kasıblar edir. Dövlət... Məsəl üçün, mən nə üçün deyirəm bunu? O günləri bu qiymətlərin artımı hamı yetəsindir. Keçirəm, görəm ki, arvad xanım işığın birini yandırır, getdi o birisini yandırdı. Onları hamısını saxladı, getdi üçüncü otağa. Yəni, mən oturdum otağa, girdi içəri. Söz soruşur da, indi məndən söz soruşur. Deyəm ki, sən o işi, mən eşitəm ki, şıqqıltını eşit. Deyəm, sən o işıqları söndürdün gəl. Dedi, yox, indi gedirəm də. Deyəm, indi gedirəm, məsələn üçün bir 5 dəqiqə söhbət edirəm, 5 dəqiqə yandı da. Bu 5 dəqiqədə nə qədər yandığını kilovat hesabı ilə demək çox çətindir. Yəni, bizim büdcəmizdən gedir. Biz qənaət eləyirikmi? Ona görə sizdən soruşdum. Siz də bir xanımsınız. Evdə siz qənaət edirsiniz? Bəli, 100%. Çünki mən bir oturduğum otağını işığın yandırdırıram. Bəzən o birisi otağa keçəndə, onlar yandıran kimi uşaq deyirəm, tez söndürün ki, bala pul yazır. Pul yazır. Onu qənaət eləyirik. Amma bizim canımıza qənaət eləyənlər yoxdur. Yaxşıdır. Biz yazıq. Bizi qırıb çatırlar. Dövlətlərin cibi doludur. Bizi düşün, dünya azərbaycanlılarının mədəniyyət mərkəzinin Qadınlar Şurasının sədri Məsməxanın bizim məclisdə iştirak edir. Dünya azərbaycanlılarının mədəniyyət mərkəzinin Qadınlar Şurasının sədri Məsməxanın bizim məclisdə iştirak edir. Yəni, həm qadınlara, biz elə yəni şair, qadınlar həmişə şair olublar da, şairə olublar. Şairə olublar. Yəni, o bizdən daha yaxşı bilir qadınlar nə düşünür. Bəlkə siz biləsiniz, qadınlar qənaət eləyirmi? Salam, hər kəsi salamlayıram. Bu gözəl bir verilişdir. Mənim çox ürəyimdə böyük arzularım var ki, bu qadın Allah onu yaradanda kişiyə nisbətən biraz balacalaşdırır, əzib yaradır. Ona görə də bu çətinliklər yenə qadınlara təsir edir. Çünki ana təkdir evdə, məsələn, mən tək analardan danışmaq istəyərdim, tək qadındır, bütün gün işləyir, 170 mal, 140 mal büdcədən pul alır. Bu nə qədər ekonom eləsin ki, bu balasını giyindirməlidir, baxçaya yola salmalıdır. Siz dediniz ki,
rüşvət biz özümüz veririk. Xeyr, bağçıya gedir, rüşvət verməsən, sənin balon qapıda qalır. Qəbul eləmir. Mən şahidiyəm, mən şahid kimi danışıram. Məktəbə qəbul olur, verməlisən, müəyyən məbləğ var. O ödənilməsə sənin balon məktəb oxumamalıdır. Getsin kasıb məktəbdə, Ucuqar rayonda, ya Bakı kətlərində, Meştağa, Bizovna, belə bir yerlərdə oxumalıdır. Ya, sözümdən belə çıxır ki, Maştağa, Bizovnada oxumaq asandır. Valla, orada baxmıyız, orada görürlər ki, əhali nə gündə yaşayır. Orada günü 5 manata işləyən oğlanlarımız var bizim. Günü 5 manata. O işığı bilmir necə ekonom eləsin, qazı haradan gətirsin. Mən şahidəm, Meştağda elə kətlər var ki, odun yandırırlar, tut ağacları kəsilib. Pistə ağacları yoxdur, badam ağacları kəsilib. Qaz yoxdur, Meştağda. Yoxdur. Kartdır. Bugün bu kart, bugün bu 5 manata işləyirsə, bu kartı necə 20 manat ödəyə bilər? Necə yandıra bilər balasını? Valla imkan yoxdur. Mən gəzirəm, qarış-qarış kətləri gəzirəm. Mən özüm Bakılı qızıyam. Həyatımız kəsilir. Yəni siz də İctimai Nəzarət Koalisiyasının idarə heyətində təmsil olunanlardansınız. Valla tək əldə səs çıxmır. Niyə tək? Bizim bu boyda kollektiv. Bir qapını açırsan, görürsən, səni əgər varındırsa, səni var kimi qəbul edirlər. Əgər yoxundursa, səni heç içəri buraxmaz. Salam verirlər. Salam vermirlər. İşıqlı nə görürsünüz? Hamısı qaranlıq ola bilməz. Öz gələcək balalarımızın rahatlığı üçün, onların işıqlarının gür olmağı üçün. İndi müəyyən çətinlik deyib yoxdur, biz birini söndürərik, birini yandırarıq. Müəyyən vaxt. Amma mən arzulayardım ki, mənim körpə balalarım sabah böyüyəndə işıqsız qalmasınlar. Bu rüşvət yığanların bəlkə müəyyənsə, kimisə bir torbalarının ağzı dolsun, bağlasınlar ki, biz bilək ki, şükür Allaha, biz də bu geniş, işıqlı dünyada rahat yaşayacaq. Biz aclıq da görmüşük, 20 yanvar da görmüşük. Qırğın da görmüşük, tanqların qabağına başımızda qara, əlimizdə qızıl gül, qırmızı gül aparmışıq biz. Baxmayaraq ki, biz yastı yox, başı qaralam, əlimizdə əlvan güllərlə tanqları bəzəmişik ki, yenə də balalarımızın xətrinə, onlar qırılmasın, ateş açılmasın. Ac da görmüşük, talonla ət də almışıq, yağ da görmüşük, hələ sovetin vaxtında bütün acından oçuretlər var idi, qadınlar hamısı oçuretdə idi. Bəli. Ət talonla idi, yağ talonla idi, valla kilo, bir kilo ət gətirirdim. Bir həftəyə çatdırırdın. Bayılı, mən bunu biz onları görmüşük. Müqayisə eləyəndə. Müqayisə eləyəndə şükür, mən deyirəm şükür Allaha ki, müharibə olmasın. Qolluqdur. Bizim vətənimiz, bizim ölkəmiz, balaca bir müstəqil ölkəni biz laxlatmayaq, tərpətməyək. Çox sağ ol. O vəziyyəti gətirməyək ki, biz də su ilə kimi, Allah göstərməsin. Yenə də bilirsən, işığın da sönsə başının üstündə damın var. Amma onların damları da yoxdur. Onlar çadırda yaşayırlar, körpə bala, bilmir, sabah yarım də çörəyi verə biləcək ona ya yox. Onları ki göstərirdilər, böyük bir filmdi, həmin filmdə göstərirlər ki, metal torla əhatə olunmuş yolla onlar gedirlər və metal torun o biri tərəfində paletinin kuloklara doldurulmuş yemək bağlılarını əllərinə vermir, hasardan atırlar. İndi təsəvvür eləyin ki, biz mən Hələb şəhərinin titrlərini tez-tez göstərirlər. O şəhərin doğrudan da çox nəhəng bir şəhər olduğunu mən eşitmişəm. Mən bilirdim. Çünki bunları orada bizim yüzlərlə, minlərlə, on minlərlə adamımız gedirdi. Orada alver edirdi, Bakıya gəlirdi. Yaxud orada bizim hələ Sovet dövründə bir iki dənə tələbə var idi, həmin şəhərdən idilər. Və bunları görəndə əlbəttə biz bəhinəyə gəlirik. Mən çox istərdim ki, bütün bunları bir mesaj şəkilində biz verək. Yəni, bu mesajımız da nədir? İstərdik ki, bütün cəmiyyət İctimai Nəzarət Koalisiyasının ətrafında cəmlənsin, toplaşsın və İctimai Nəzarət Koalisiyası olaraq ədəbiyyata da sirayət eləsin, publisistikaya da sirayət eləsin və hər birimiz öz narazılığımızı ifadə edək və konkret olaraq bu mesajımızı verək ki, ölkənin biz nə cür rövnəqləndirək, biz nə cür gözəlləşdirək. Yəni, bizim başqa ikinci yolumuz yoxdur. Əgər biz, Məsmə xanım çox düzgün dedi, biz ölkəni dağlata bilməliyik. Bunun axırı yoxdur. Çünki qar topası deyilir. Qar topasını dağın başında qoyanda bu boyda, ovuc boyda qoyanda, o gəlib dərəyə çatanda
artıq nə ən bir yumağa çıxır. Hər sada verir. Yəni buna görə də biz istər istəməz, mən həmişə ədəbiyyatdan da bunu tələb eləmişəm ki, öz fikrini açıq, aydın desin. Bayanlar xanım çox düz dedi. Deyir var ki, bizi məcbur edirlər rüşvətə. Lakin o rüşvətin verilməyində bir fərd kimi biz əgər tək qalmış isə əlbəttə, amma bütövlükdə əgər ora gələnlərin 20 nəfəri həmin bu pulu verməsə, və doğrudan da heç kim verməyəcək. Bu biz tək olanda bizi basmaq asandır. Tək olanda bizi yemək asandır. Ona görə də mən belə hesab edirəm ki, yəni bu çətinliklərlə biz bir yerdə mübarizə aparmalıyıq. Ədəbiyyatda, publisistikada, ictimai xadimlərdə, Turan agentliyi də, Turan Azakir agentliyi də, saytlarımız da, hamımız mübarizə aparmalıyıq. Yəni bu ölkə bizim başqa bir vətənimiz yoxdur. Bir dənə budur. Bunun azadlığının qənimi kəsilən şimaldakı qonşumuz, cənubdakı qonşumuz, şərqdəki qonşumuz, qərbdəki qonşumuz. Bütün dünya elə bir qənim kəsilir. Hamı istəyir ki, gəlsin, otursun və bizi başa salsın ki, nə cür dolanmaq lazımdır, nə cür nefti bölmək lazımdır. Bəli, hamı bunu istəyir. Ona görə bizim bir əlacımız varsa, biz 250 bu müstəqillikdən yapışmalıyıq və bir sözlə biz bunun uğrunda biraz çətinliklərə dözməli. İnşallah. İnsan bir komada iki sevgili, hətta komada da yaşamağa razıdır. Kənada da. Təki öz sevgilisi isim. Biz də öz sevgili vətənimizlə lap komada da yaşasaq, heç nə olmaz. Mənə elə bu çətinliklərdən biz çıxacaq inşallah. Çox sağ olun bizim verilişdə iştirak elədiyimiz üçün. Kreativ Ədəbiyyat Dərnəyində iştirak edəyiniz üçün. Biz yəni ki, gələcəkdə mən bayaqları dedim ki, bizim hər birimizin imkanı olacaq ki, veriliş şəklində biz bir saat yarımlıq verilişlər hazırlayacaq və xanımlarımızı dəvət edir, şairlərimizi dəvət edəcək. Biz istəyir ki, onlarla bu verilişlərdə əhatəli danışacaq. Bütün o problemlərdən biz bir də qayıdacaq həmin problemlərdən. Sıralarında 70 təşkilatı, kif, media saytları birləşdirən İctimai Nəzarət Koalisiyasının Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin birgə layihəsi olan Sözdür Qalan proqramında Kreativ Ədəbiyyat Klubunun verilişini biz başa çatdırdıq. Gələn görüşlər.